Gülnaz Abdulzade 1946-cı il sentyabrın 7-ci Bakı şəhərində anadan olmuşdur. Bülbül adına orta ixtisas məktəbinin və 1971-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdi. O, 1963-cü ildə elmi pedagoji fəaliyyətə başlamışdı. 1976-cı ildə Lomonosov adına Moskva Dövlət Universitetinin aspiranturasına daxil olan Gülnaz Abdulzade 1979-cu ildə təhsilini başa vurmuşdu. Həmin il fəlsəfə elmlər namizədi, 1990-cı ildən isə fəlsəfə elmlər doktorudur. Gülnaz Abdulzadə 1982-1987-ci illərdə Xarici Dillər Universitetində kafedra müdürü, 1990-cı ildə isə Bakı Musiqi Akademiyasının elmi tədqiqat və yaradıcılıq işləri üzrə prorektorudur. O, həmçinin Bəstəkarlar İttifaqının üzvüdür. Azərbaycan musiqi şünaslığına ilk dəfə olaraq muğamların fəlsəfi mahiyyətlərinin araşdırılması onun adı ilə bağlıdır. Gülnaz Abdulzadə 40-a qədər elmi əsərin və monofografiyaların müəllifidir. Hal-hazırda bəstəkar kimi də fəaliyyət göstərməkdədir. Gülnaz Abdulzadə Azərbaycan və dünya musiqisinin fəlsəfi problemlərinə və Azərbaycan bəstəkarları yaradıcılığına dair bir sıra əsərlərin müəllifidir. O öz elmi nəzəri konsepsiyalarında muğamların və folklor musiqilərin fəlsəfi mahiyyətinin əsaslanır. Musiqi sənətinin fəlsəfi mahiyyəti, musiqi, insan cəmiyyət, Azərbaycan fəlsəfi, Hegelin musiqi estetikası, monofografiyaların müəllifidir. Gülnaz Abdulzadənin elmi, pedagoji və ictimai fəaliyyəti ilə yanaşı bəstəkar kimi də çoxlu əsərləri var. Bunlardan Azərbaycan xalq mövzusu əsasında 15 vokalist, fortepiano üçün prelüd və sonatina, fortepiano triosu, 3 hissəli simfoniya və başqa əsərlərini göstərmək olar. Hal-hazırda professor Gülnaz Abdulzadə BMA-nın elmi işlər üzrə prorektorudur.